Akademik musiqili teatr 113-cü mövsümünü Şuşada açacaq. Bu barədə Reallar teatrda məlumat verilib. Sentyabrın 18-dən 24-ədək Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə ölkəmizdə 14-cü Üzeyir Hacıbəyli Beynəlxalq Musiqi Festivalı keçiriləcək. Hər il təşkil olunan ənənəvi festival çərçivəsində Azərbaycan Dövlət Akademik Musiqili Teatrı da böyük uğurla iştirak edir. Şuşada açıq səma altında dahi bəstəkarın Arşın Malalan, Ər Arvad və Olmasın Bolsun musiqili komediyalarından parçalar ifa olunacaq. Xatırladaq ki, 2022-ci ilin Şuşa ili elan edilməsi ilə əlaqədar musiqili teatr ötən mövsümdə də silsilə layihələr həyata keçirib. Qeyd edək ki, musiqili teatr beynəlxalq festival çərçivəsində sentyabrın 22-sində Gəncədə Olmasın Bolsun tamaşasını nümayiş etdirəcək.